Dünya görmüş kocaların, söz söhbətin vurğunuyam. Könül açan mahnıların, şeiriyyətin vurğunuyam. Ana vətən, mənəm balam. Nəfəsimsən, deyil yalan, öz eşqinə sadiq olan məhəbbətin vurğunuyam. Quşlardan da erkən oyan, tər çiçək üz şehə boyan, başdan başa göz oxşuyan təbiətin vurğunuyam. Yaddır mənə hilə, yalan, el içində təmiz dolan, şər böhtana qalxan olan həqiqətin vurğunuyam. Qarı mənəm uca dağın, gülüm mənəm bağçabağın, bu vətənin, bu torpağın, bu millətin vurğunuyam.